Ötən gün Sumqayıt Məhkəmə Qərarlarının İcrası Şöbəsində 5 uşaq atası olan Qazi Polkovnik Şahmurat Məmmədovun bütün pensiyası kredit borcuna yönləndirildiyi üçün məhkəmə icraçılarına etiraz etdiyi və buna dözməyərək vəfat etdiyi bildirilib. Sosial şəbəkələrdə yayılan məlumata görə Polkovnik Leytenant Şahmurat Məmmədovun Muğan Banka borcu olub. Bildirilib ki, qazinin 11 min manat borcu olub və bu borca görə onun bütün pensiyasına sanksiya tətbiq edilib. Hətta pensiya kartı da bloklanıb. Tanınmış vəkil Aqil Layıcı isə məsələ ilə bağlı bildirib ki, kredit borcuna görə zaminin maaş və əmək haqqından 50%-dən artıq tutulmasına qanun icazə vermiş. Mütləq vəfat edən şəxsin kartının blok olma səbəbini araşdırmaq lazımdır. O həmçinin əlavə edib ki, zaminin gəlirinin 50%-nin tutulması qanunu Milli Məclis tərəfindən qəbul edilib. Stat, kart 100% həcmində bloklanıbsa, gəlirin hamısı ödənişə yönəldilibsə, burada artıq birbaşa məsuliyyəti icra məmuru və məmurun tələblərini yerinə yetirən bank daşıyır. Statın sonu.